Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərləri izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. $190 alanlara şad xəbər, belə ki, mayın 12-sindən etibarən bu ay üçün nəzərdə tutulan 190 manatlıq ödənişlərin verilməsinə başlanılacaq. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev açıqlaması zamanı mayın 12-sindən etibarən bu ay üçün nəzərdə tutulan 190 manatlıq ödənişlərin verilməsinə başlanılacağını bildirdi. Sahil Babayev həmçinin koronavirusun iqtisadiyyata mənfi təsir göstərməyinə baxmayaraq, sosial layihələrin tam olaraq icra ediləcəyini də qeyd etdi. Nazir may ayının ödənişləri verilməzdən qabaq, aprel ayında bir dəfəlik ödəmə statusu almış hər bir şəxsin məlumatlarının yenidən analiz ediləcəyini, əgər qaydalardan kənar hər hansı bir hallar aşkar edilərsə, may ayının ödənişinin həmin şəxslərə ödənilməyəcəyini bildirdi. Sonda isə Sahil Babayev aprel ayının ödənişini alan şəxsin bir ayın tamamından sonra may ayının ödənişini ala biləcəyini vurguladı. Həkimlərin aylıq əmək haqqları niyə düzgün ödənilmir? Bu mövzuyla əlaqədar iqtisadçı Quba Dibadoğlu öz fikirlərini bölüşdü. Sujetimizi izləyək. İnsanlığın ən böyük sınaqlarından biri ilə üzə qaldığı bu ağır günlərdə ölkəmizin fədakar tibb işçilərinə hər birimiz minnətdar olmalıyıq və hökumət olaraq onların qayğısını çəkməliyik. Xatırladaq ki, Dövlət Statistika Komitəsinin məlumatına görə, dövlət bölməsindən əhaliyə, səhiyyə və sosial xidmətlərin göstərilməsi sahəsində çalışan tibb işçilərinin orta aylıq nominal əmək haqqı 1 yanvar 2019-cu il tarixə 335,7 manat təşkil edib. Bu məbləğə sosial sığorta və digər ödənişlər də daxildir. Bu il mart ayının 18-də İlham Əliyevin imzaladığı 1947 nömrəli sərəncamda koronavirusla mübarizə tədbirlərində iştirak edən tibb işçilərinin sosial müdafiəsinin gücləndirilməsi nəzərdə tutulurdu. Bu sərəncamın icrasını təmin etmək məqsədi ilə 25 mart 2020-ci ildə Azərbaycan Respublikasının Nazirlər Kabineti qərar verib ki, tibbi profilaktik tədbirləri həyata keçirən işçilərə aylıq vəzifə maaşının 3 misli təcili tibbi yardım xidməti göstərən tibb işçilərinə, həmçinin bioloji materialı müayinəsi ilə məşğul olan laboratoriya işçilərinə, o cümlədən Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin və Azərbaycan Qida Təhlükəsliyi İnstitutunun işçilərinə aylıq vəzifə maaşının 4 misli, pasientlərə, stasionar tibbi xidmət göstərən işçilərə aylıq vəzifə maaşının 5 misli məbləğində müddətli əlavə edilsin. Lakin Nazirlər Kabinetinin qərarından sadalanan o kateqoriyaya uyğun gələn dövlət tibb müəssisələrində çalışan işçilərin əmək haqqlarına müddətli əlavələr nəzərdə tutulan məbləğdə edilməyib. Bu fikirləri iqtisadçı Qubad İbadoğlu səsləndirib. Qubad İbadoğlu həmçinin əmək haqqına əlavələrin aylıq deyil, növbədə olduqları günlərin sayı əsasında aparıldığını, bunun isə ödəniləcək əlavə məbləğin azaldılmasına hesablandığını bildirdi. Həkimlər və tibb işçilərinin ay ərzində maksimum 12 iş günü növbədə ola biləcəyini vurğulayan Qubad İbadoğlu, Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi və İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin izahat verməli olduğunu vurğuladı. Lider televiziyası bütün əməkdaşlarını işdən kənarlaşdırdı. Bu barədə isə telekanalın əməkdaşlarının özləri məlumat verdi. Televiziya əməkdaşlarının verdiyi açıqlamada kanal rəhbərliyinin onlara öz hesablarına 3 aylıq məzuniyyətə çıxmaları barədə ərizə yazmalarını tapşırdığını bildirdi. Sözsüz ki, telekanal əməkdaşları da bu tapşırığı əməl etmək məcburiyyətində qalıb. İşçilərdən ancaq texniki heyətin kiçik bir qismi saxlanılıb. Bütün layihələr dayandırılıb, efir isə köhnə veriliş və filmlərlə doldurulacaq. İşdən çıxarılan şəxslər isə artıq digər telekanallara, media qurumlarına iş üçün müraciət edib. Çünki onlara yenidən kanala qaytarılmayacaqları bildirilib. Telekanal əməkdaşları bu qəfil qərarın verilməsinə səbəbin lider televiziyasındakı maliyyə problemlərinin olmasını da gördülər. Rəhbərlik də öz növbəsində telekanalın büdcəsini düzgün idarə edə bilmədiyi üçün çıxış yolu olaraq işçiləri işdən kənarlaşdırmağı uyğun bilib. Prosesin nə ilə yekunlaşacağı, telekanal rəhbərliyinin əli dəyişdirib dəyişdirməyəcəyi isə suallar sırasında qalmaqda davam edir. Azərbaycanda son 2 gündə koronavirusa yoluxanların sayı artıb. Əgər ölkə ərazisində koronavirusa yoluxanların sayında bu temp yenə də müşahidə edilsə, şənbə və bazar günləri insanların çölə çıxmasına qadağa qoyula bilərmi?
Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev açıqlama verib və o bu barədə qərarlara operativ qərargahın verdiyini bildirib. Özlərini isə sadəcə insanlara sosial izolyasiya qaydalarına riayət etmələrini, ehtiyac olmadığı təqdirdə evdən çölə çıxmamalarını tövsiyə edib. Koronavirusa yoluxma sayının hələ Azərbaycanda pik həddə çatmadığını söyləyən sədir, bugün yoluxanların sayı ilə klinikaların imkanlarının da düz mütənasib olduğunu və əlavə olaraq yeni tipli modul klinikalarının da açılacağını qeyd etdi. Bu məsələdə isə vətəndaşların karantin rejiminin şərtlərinə əməl etməsindən isə çox şey asılı olduğunu vurguladı. Sonda isə Musa Quliyev vətəndaşları operativ qərargahın qərarlarına əməl etməyə, ehtiyac olmadığı təqdirdə şənbə və bazar günləri çölə çıxmamağı səslədi. Oktay Əsədov Milli Məclisin iclaslarına niyə qatılmır? Bunun səbəbi nələrdir? Növbəti sujetimizdə. Milli Məclisin İntizam Komissiyasının sədri Eldar İbrahimov verdiyi açıqlamasında deputat Oktay Əsədovun Milli Məclisin plenar iclaslarında üzrlü səbəbdən iştirak etmədiyini bildirdi. Komissiya sədri Nazirlər Kabineti yanında operativ qərargahın yaşı 65-dən yuxarı şəxslərin evdən çölə çıxmaması ilə bağlı qərarı olduğunu xatırlatdı və karantin rejimi olduğundan Oktay Əsədov iclaslarda iştirak edib etməməsinə özü qərar verdiyi üçün ona görə də hazırda Oktay Əsədovun iclaslarda iştirak etməməsinin üzrlü səbəb sayıldığını vurguladı. Eldar İbrahimov həmçinin 65 yaşlı Oktay Əsədovun səhhətində heç bir problem olmadığını da əlavə etdi. Xatırladaq ki, Oktay Əsədov 2005-2019-cu illərdə Milli Məclisin sədri vəzifəsində olub. O 6-cı çağırış Milli Məclisə seçkilərdə də deputat seçilib. İran səhvən öz döyüş gəmisini vurdu. Hadisə zamanı ölən və yaralananlar var. Bugün İranın hərbi dəniz qüvvələri kənarək gəmisinin təlimi zamanı Jamaran Eskadron məhvedici döyüş gəmisi tərəfindən atılmış kruiz tipli raketlə səhvən vurulduğunu təsdiqlədi. Hərbi dəniz qüvvələrinin yaydığı açıqlamada ötən gün məşq zamanı baş vermiş insident nəticəsində bir nəfərin öldüyü, bir neçə nəfərin isə yaralandığı bildirildi. İran Şəhər Tibb Universitetinin rektoru xəsarət alanlardan 16 nəfərin İmam Əli adına xəstəxanaya çatdırıldığını, onlardan bir nəfərin öldüyünü, 3 nəfərin isə reanimasiya şöbəsinə yerləşdirildiyini, hazırda isə xəstəxanada 12 nəfərin olduğunu bildirdi. İran Müdafiə Nazirliyinin mətbuat xidmətindən isə hərbi dəniz qüvvələrinin təlimində azı 19 nəfərin öldüyü, 15 nəfərin isə yaralandığı qeyd olundu. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.